Müdafiə Nazirliyi işğaldan azad olunmuş ərazilərdə dislokasiya olunan hərbi hissələrin tibb məntəqələri, eləcə də həmin ərazilərdəki hospitallarda müxtəlif tibbi ixtisaslar üzrə vakant hərbi və mülki vəzifələrdə həqiqi hərbi xidmətə və işə qəbul elan edir. Tibbi təhsili olan və fiziki cəhətdən sağlam olan 35 yaşa qədər vətəndaşlarımız bu qəbul üzrə müraciət edə bilərlər. Eyni zamanda daha əvvəl silahlı qüvvələrdə həkim və felçer vəzifələrində xidmət etmiş, sonradan təxris olunmuş zabitlər və gizlilər də eyni qaydada 40 yaşına qədər zabit və gizlilər də eyni qaydada müraciət edə bilərlər. Namizədlərin Müdafiə Nazirliyinin tibb baş idarəsinə və ya yaşadıqları əraziyə yaxın olan hərbi hissələrin birinə müraciət etməsi kifayət edir. Onu da qeyd edək ki, məhkumluğu olan və xidmətə uyğunsuzluqla hərbi xidmətdən ehtiyata buraxılan şəxslər müraciət edə bilməz.